keçir. Nə dəyişdi? Bu günləri bu insanlar ona görə burada gəliblər, öz millətinin haqqı və hüququ müdafiə etsinlər və özündən sonrakilərə abad bir vətən qoysunlar, inkişaf etmiş bir vətən qoysunlar. Ey gənclik! Əhməd Ağaoğlunun bu sözlərini eşit, yadda saxla, məmləkətinə sahib dur. Bu millətin taleyin sən yazacaqsan, bu millətin taleyin sən müəyyən edəcəksən, bu ölkənin taleyin sizlər müəyyən edəcək. Cemil Bey! Cemil Bey! Cemil Bey! Əziz vətəndaşlar, 25 ildir ki ölkəmiz müstəqilliyinə qovuşub. 25 ildir ki keçdiyimiz bu müstəqillik ölkəni müstəqil talamaq üçün, ölkəni müstəqil şəkildə soymaq üçün bir qrup adamın əlində bir vasitəyə çevrilibdir. Burada mənim dəyərli dostum Oktay bəy dedi, 3 aydır Elşad Babayevin ölümü